Hörmətli Cavan TV izləyiciləri, yeni layihə ilə qarşınızdayıq. Layihəmizin adı isə Qaldır Vuraq. Yəni ağlınıza başqa məsələlər də gələ bilər, amma sırf futboldan danışacağıq. Yiyib içmək yoxdur, yiyib içmirik. Futbol challenge-dır və Team Store-un bizə təşkilatı dəstəyi ilə yeni layihə ilə qarşınızdayıq və bu gün bizim əfsanəvi qonaqlarımız var. Azərbaycan futbolunun əfsanələri, onları Fuad təqdim edəcək. Sol tərəfində Maaş Şurov dayanır və sən də öz Vaqif Cavadov, nəyə görə belə deyilmişək? Əvvəlcə sizi xoş gördük. Əfsanə sözünü boş yerə demirik, çünki həqiqətən də Azərbaycan futbolunda Mahir Şükürov, Vaqif Cavadov deyəndə onların kim olduğu dərhal diqqəti cəlb edir. Xoş gəlmişsiniz Mahir və Vaqif. Xoş gördük. Çox sağ olun. Biz də təbrik edirsin yeni layihəvizi. Məsləhət bizi verişimizə çağırıca görə bizim üçün fəxirdir. Bizim üçün fəxirdir. Sizinlə bir komanda olacaq. Bugün mən Vaqif Cavadovla bir komandada olacağım. Başqa bir qonağımız da var. O komandada olmayacaq. Fırda isə Mahir Şükürovla bir komanda olacaq. Uşaqlıq arzunu idi. Fırda ki, Mahirlə bir komandaya düşebildin. Bugün müxtəlif challenge-lər olacaq. Yarışlarımızı qarşıda görəcək. Siz Vaqif, necə düşünürsən? Yəni, Mahirlə həmişə bir komandada olmuşsan, arada üzbəyüz də gəlmişsiniz. Rəqib kimi? Rəqib kimi bugün qaldıracaq, biz vuracaq da olaraq. Mahir qaldıracaq. Axırda sizdən bir xayişimiz olacaq. Biz udarıq ama. Mahir, siz ne düşünürsünüz? Məncə... Biz udarıq, ya. Vaqif udacaq məncə. Hə? Nəyə görə, ona görə ki, Vaqif. Yox, yox, mənə görəndən sonra qərar edəcək. Mənə görəndən sonra qərar edəcək, ki, siz udarıqsınız. Mən Fuad'a dostum, bir də daha belə işə çıxmayacağım. İkinizin tək apararsın. Mən də eşitdim, ikinci nə olur. Başlayırıq. Biz sizə qapısımızı da təqdim edirik. Turan Hüseynzadə, Xəzər Lənkəranlı'nın keçmiş qapısı Gəncədən ibarət komandasının. Turan, bugün sənə uğurlar arzuyuruq. Mahirlə Vaqif zərbə indirəcək. Heç istəməzdim. Bizi atqıraq da, yəni görürüm sənə kimi. Heç istəməzdim sənə yerində olum. Əla. Çox şey olacaq da, yəni. Məhv eləyəcək yolları. 100%. Bax, qardaşım mənim. Tural, zəyiksən, vıramayasın onsuda birincisini. Bu bir. Sabah ikinci də boşa getdi. Dəyəcək bu. Rahat, rahat. Fil, fil, fil. Həvam. Neçə bu, Tural, neçə bu? Bunu vuracam. Sabah. Dəyilmədi. Oydu. Bunlar necə bəddua eləyirlər. Vaqif, sakit, sakit, bir dənə bunu vur. Bir dənə sakit, bunu vur. Qəşək. Qəşək. Nə qədər bu sayılmasın? Fil-filo. Başla. Girməyəcək, girməyəcək. Başla, başla. Bəsdi görə. Qəşək, bu bir. Oydu. Qəşək. Qəşək, bu bir. İkiyə bax, ikiyə bax, ikiyə bax, ikiyə bax. Bu sayılmır, bu sayılmır. İkiyə bax, ikiyə bax. Ayy, bu sayılmır deyirəm. Bu hələ belədir, yo, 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 sayılmır. Baba, baba! Gəşək! Zor, zor. Fanatlar səs deyir, səs ələnmə. Utduq, mən vurmasam da olar. Basitəyəm, diva. Mən kimə? Ayy, necə bu? Məncə sayılmır. Təzdən-təzdən, bu birinci Razminka idi. Razminka məhəllik, bəlkə ikincisi də məndə alınmadı. Necə alınmadı? Bəlkə bura bilmədim istəyir. Lə-lə-lə, şək-şək-şək, bizi vaqa çox yaşa. Bura, vırsam nə olur? İşte, mən ölüm də gərək. Desən öl. Davay, hələyək, sonra gör, çatır et. Çatacaq, davay. Bu məşq idi. Top başlamışdı. Bu məşq idi, deyən, deyən. Qəşək, oy! Bizdən yaxşı vurur, ey. Qəşək dəydi! Hələ buna bax, Turala görə vırıram bunu, bax. Turala aparsın. Niçə bu? Bu elə belə, bu sənə görə vırıram. Yaxşı, möhkəm biraz. Möhkəm. Qəşək, ay, niçə bu? Bir dənə normali də, bratka, normali. Məncə bir dənə şeylərə. Təbriklər, təbriklər. Yoxsa yox. Yiu, yiu. Vaqif. Biz yenə bura. Təbrik eləm. Yox, biz keçək də, ələ bir... Biz o dozluq. İkinci nədir? Bükə bilmədiyin əlidir, ötmək lazım. İkinci var.
Kaleci deyir çok yakındı. Niye? Yaxşıdır, yaxşıdır. Davay, davay var, davay. Uçtu, uçtu. Razdıvadır, razdıvadır, razdıvadır. Baga vurdum oldu. Razdıvadır. Qəşəng, davay. Bir, bir ikiyə bax, ikiyə bax bir dənə, ikiyə bax. Məni dalıdı ancaq. İkiyə bax, davay, davay. Ancaq dalıdı. Qəşəng! Пожалуйста, не трогай. Альбы вырма, дядя, опять доза делись, альбы вырма. Дай гоем дону. Ха, да, ха, крага, дур, крага, дур. Учаба, учаба! Geçek, geçek. Ben neyim? Ben neyim? Ağzı tuttu, iki defa ayağından, elinden. Ağzı sen yoksa hal. Bir işimi bilim deme. Geçek! 5'ten 5, 5'ten 5! Kimmedi, ne girdi? 5'ten 5'ti kardeşim, 5'ten 5'ti. Mahir sağ olsun, mənə vəziyyətdən çıxartdı da 5 ilə vırdı, indi görə nə olur? Bu qədər 5'im vıracaq, əsas siz kivizin bir şey gelir burada. Dova, göstər. Raz! Qəşək, qapçı! Qapçı, qapçı qəşəkdi, qapçı qəşək. Ay! Əbi o, dova. Qorxma. Turan, bu iki üçünlə tutursan, Tura. Qapıda elə bir iki ayaqla. Dova, yerinə vur, yerinə. Bişli, bişli. Qəşək, əla, baba budur söhbət, budur. Budur. İndi əcdaha kimi diyanacaq. Buna bax. Bu belə də plan qeyvirdi. Ay, nə bilim, belə bilir ki, plan qoyunur. Birinci oyun belə bilir. Təzdən bir plan qoyunur. Yan biri qaldı. Hə. Üçü var, əbi o. Bir dən, normal bir dən. Altı. Sən vur, altı. Sən vur da, nə olar? Yox, sən vur, mən sən hamısını vur ki. Ay, mən bilim ki, nə qədər vurmaq lazımdır. Ha, daha belə, indidən qırışırlar, bax. Siz vur. Yiu, troll, yiu. Yox, amma bunda mən istəyirəm siz uzdasınız ki, bərabər olsun. Hə, də maraq olsun. Hə, maraq olsun. Yox, mən deyirəm uzdara. Qol dönə. Ha, maladiyyət. Hey, vay, aferin. Kaleci özümüzünkidir. Ha, ha. Ooo. Ooo, estağfurullah. Oh my god. Biz de deyirik bu işi de gecəli. Oy oy oy. Turan, no reaksiyon qaqaş. Ben ne diyeyim daha burada? Ne diyeyim? Ya o filfili. Oy oy. Geçer. Ne inirsin? Ya o filfili. Mən spasa tira. Mahir de mahir. Mən spasa tira kişi. Ya o filfili. Geçer. Geçer, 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 geçer. Sen deyirsin uduzdurmak istiyorsun. Geçer. Bu arada ben uduzdurmak istiyorlar. Wow. Turan dolay. Qəşək! Bir! Özüm bir axtı uşağa yürüdün. Özümün Razbeqinə bax hələ. Del Piero! Qəşək! İki! Abi, çıx cəhənnəm ol. İki! Axırın bir layıq olmuşsa, hə? Qəşək! Hələ nəsə qalıb? Bununla vurduruq. Hələ nəsə qalıb? Oy, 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 oy! Turan, axırın bunu layıq olsun, içirəm olsa. Vagir, prasiyə vurduğuna, Vagir. Aaaaay! İçiyə qəqəşim. Nə oldu indi? Bir-bir, da bir-bir. Necə bir-bir, harada bir-bir? Tararay, tay, rari, rari, tay, rari, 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 rari. Hə? Deməli, heç-heçə olduğuna görə, hərə bir top seçir, bir topla, bir zərbə vurur. Hər kəs bir zərbə, yəni komandalar eyni olaraq qalır, qalbi müəyyənləşdirməyiz. Tut görə! Oy, geçer! Oy, geçer! Tural aparsın. Sen deysen onlardan oynayırsan, he? Tural aparsın, tural aparsın. Ben vurmayacağım, bak incilvarı vururam, bak yerimden. Ki siz aparasınız. Sen vurabilmeyeceksin. Mahir, Mahir! Sen vurabilmeyeceksin. Geçer, Tural! Mahir! Aa, oku məni diye, oku məni. Bu işli. Uçtu, uçtu, uçtu. Ooo! Ne, ne? Niçiyə yoksa? Sen vursan. Yok, niçiyəli, he? Gol dön, gol dön, gol dön, gol dön! Geçer! Nə oldu indi? Gəl bura, utduq. Gəl bura. Top qalxmır, ona görə. Yəni, mən nə oldu? Ay, utduyum. Sən onlarla nə işin var? Bir-bir. Sən onlarla nə işin var? Mahir vurma, taqaş, Mahir vursaydı udmuşduq. Mahir jest elədi. Sən verilişin birinci ilk günüdür. Ay, sonada... Maraqlı olmadı. Sıraz biyabır eləyək. Qalibiyyət olsaydı... Maraqı biz eləyirik. Başlayın. Ürəyimi bu siz kimi saxlar. Bir,
Qaşay! Bu bir. Bir. İkidən bir. Fırfır öyledi. Dəyiş topu. Dəyiş topu. Ama mən neyim lazım? Mən veririm bunları. Qov vururlar. İndi vur görüm necə vuracaqsan. Hə, vur. Qaşay! Mən bilirəm. Bu şey, Rusiya pas verəndə elə idi. Fırfır öyledi. Üçdən ikidir. Oy. 4'dən 2. Sənə deyirəm, biraz uzağa at. Atırsan bura. Mən heç olmasa bir şaq elim, vurum da. Sə bunu elə atacağam. Qəşəng. Gəl Turan. Ley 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 ley. Hazırıq. Ha, vay elə atmaq lazımdır. Voo! Baslı vurmuşdu qoysa. Getdi. Buşli. Getdi. Oy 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 oy. Apasla bu. Girmir ya, biri girmir. Aşağısı vurdu. Aşağı vur. Yavaş yavaş yüz yakınlaşır, yakınlaşır. Yakınlaşır. Vay, xoş kaleci. Bunu vurmalısan, 3 topdan aparmalıyıq. Yoxsa variant yox. Mahir elə 4'ünü vuracaq. Aha, da 4'ü. Mən skodu vura bilmirəm. Hara vurur? Sanki istəyir. Yüzə çox yaxına gəl. Oh my god. La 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 la. Al kardeşim. Onlar mən qapıda dayanım. Davay Tura. Gəlir, gəlir. Aha. Öldü sən göyə, göyə. Qaşaq. Niyə jidilli bu da? Qaşaq. Bu atmağına bax. Əla. Qaşaq Tura, qaşaq. Əla. Çeymisən korpusundan tutabilir. Hara atın, sağa atın. Görünür və ora düşsün yaxşı. Aysa, aysa bayla. Yo, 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 sayılmı? Ne diyorum ki? Çıkalı öleme. Yo yo sayılma düz atmadı. Ayla! Yo yo diye sayılma düz atmadı sen ver bırak. Ne sayılma düz atmadı. Ne şey bana bir şey değildi. Bir şey değildi. Ne var ki orada? Siz değil ya. Biz sizden atılırdı. Allah biz topu özümüz verdi. Ben ne diyorum ki? Yakın durmuş sessiz. Çok yakın. Allah yakın durmuş. Ne yakın durmuş. Ne görürsünüz? Abi biz siz bir oradan görürüz. Ya gel yakın gel. Buru tarafa gel. Estağfurullah. Ya arkadan ver. Arkadan ver biraz. Yaxşı el vurma. Bunlar ne deyince adam bu? Birazdan diyebiliriz. Ha! Ha! Ay ya ben iki. Biri kaldı. Ha, ne kaldı ya? Yok bir tane daha. Sarafa değil. Ha bir tane lazımdı kardeşim. Allah vuramayacağım. Ben indiden diyeyim vuramayacağım. Yani. Onu vurmadı onu nasıl? Kaleci. Seni başta başta. Dava. Hop. Dikkatli dikkatli. Ay canım topu attı. Yaxşı da yaxşı yaxşı. Hele topları da gidip gitti. Hamısın dikkatli. Top cırılı bir odara bak. Hop. Aman. İki. Aman tanrım. Ya Allah sen özün çöpe yok. Kongo'nun bağışı da var. Esma da bir tanesi. Ya. Ha, göster ha. Kendini. Ooo yapas neydi? Bir şey kalmamış. Uçak tutayım kaynastofu. Dava itele geçin. Oy. Biri kaldı, biri kaldı. Biri kaldı. Ha, göster kendini abi. Oy geçin. Afas neydi? Tura, az qaldı. Tura, neçiyədir da daha sağlıq. Tura, bunu say da məncə sən öl. Ara sayırıq. Atay düzdür, apas nə idi? Neyilir indi? Bir dənə, bir dənə. Neçəyə vururuq? Bir dənə, bir dənə. Adama bir dənə. Hadi. Yenə. Ha, vurun, siz siz. Yaxşı kimi. Göstər kəndi. Haa! Ay, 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 ay. Haa! Haa, uçdu, getdi quşlar. Elə oldu. Qəşək. Elə oldu. Oldu özüdür. Çakalyukadır. Zagazugi. O verdi o yaxşı. Zagazugi. Yo bu da yaxşı. Allah bula. Mahir burada da yaxşıdır. Zagazugi. Ramkaya 3 goldu. Vaga çox yaxındı. Vuşli. Gol dön. Gol. Oh my god. Johara attı gördün mü? Ha bak. Saxla, saxla. Bir dənə, bir dənə, bir dənə. Bir dənə, bir dənə. Bak düz bak burada. Bak dur. Gecədir. Bak buradan düş. Gediş kət eləyir. Elə olmur da, yox, elə olmur. Gediş kət eləyir. Tura, Tura, vaqi bir dənə, vaqi bir dənə. Tura, yox, daha haqqına da. Yox, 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 yox. Yox, haqqına da, haqqına. Biz hazırlamamışıq orada. Yaxşı, yaxşı. Yox, yox, yox. Yox, Tura, vaqi bir dənə, vaqi bir dənə. Vaqi vuracaq. Vaqi burada vur, sən vuracaqsan, dostla vur bir dənə. Yox, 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 getsin, şikayət eləsin. Çox yaxın idi. Gel, bana bakın bana, bana. Bir de davay, davay. Çok yakından idi. Arı geysen, gel yakın gel. Çok yakına verir, uzağa verir. Biraz kabağa gel, baga. Yo. Bu. Ha.
Sağ elmə, bir daha bir ne olmuş yakın oldu ki daha. Top partlamışdı. Hə də yaxşı da Tura, sən yaxşı bir şey gözəm o zaman. Diyan. Ayda. Mən bir dənə vurum gedək də şo. Özü gedəcək. Qəşə. Bizə bir dənə top qoy. Qəşə. Nə oldu? Hə, kəndini göstər, Vuşli. Tura, top partlamışdı gördünüz? Çəkişdə ilk dəfə oldu, top partlamış Tura. Sən ara vurursan. Xəstəsən top partladı. Elə deyən mi, deyən mi? Top partladı, yenə isən. O pulu kim verəcək? Tələsmə. Yaxşı dar idi ya. Zarifatçı yaxşı. Tamam. Oy! İçəridə! Girdi. Ay, pujokda belinə dəyib bəlkə. Bəs cığallıq elədi. Gəl bura. Qaşan. Göstərir. Girib qaqaş, girib. İçəridə də cinno. Girib. Ay, girmə də kişi. Qaqaş, belə topu saymamaq mümkün deyil. Girib daha niyə cığallıq eləyirsiniz? Bara bax, bu top var da. Bu şey mükəmməl idi o tərəfdə. O saydı. Mükəmməl idi qaqaşsan. Tura, girib ha. Yox. Nə yox girib ha, hər. Onda oynamır. Təbrik edirəm. Niçiyə? Niçiyə qaqaş? Niçiyə. Yo, biz də qələbəni istəyirik. Niçiyə hazırlaşırıq. İstəmirəm qaqaş. Udmuşsun, gol deyil. Yaxşı. Təmiz gol deyil qaqaş. Sən təmiz oynayaq. Yaxşı, qoy bir-birinlə vursun bax. Yo, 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 gol deyil. Kadrımız var, GoPro var orada. Oynan baxacağıq. Allahım, nasıl kaçar? Nasıl kaçar? 7 32 2 44 kale. Efirdə də verəcəklər. Efirdə pastorla. Bu gol vursa udmuşuq. Sə. Əgər olmasa niçiyə? Hə, efirdə. Efirdə razılaşdıq. Amma bu var ha, bu biz var da. Bu əfsanə idi. Biz bir dənə gol vursaq. Mənə bax. Allah haqqı. Biz bir dənə gol vursaq niçiyə qutarırıq. Hə. Əgər 2-dən birini. 2-dən 2-ni vursuq biz uduruq. Tamam, çıxar aparın qaqaş. Aparın. Qismət varsa siz də aparın. Ay, heç kolleci topu görmədi qaqaş. Bəlbəli. Ya Allah. Oy, Allah Tural bombaydı ya Tural. İndi mən vursam, mən vursam uduruq. Kolleci topu sən vursan udursun. Top gizlənmişdi. Niçiyə? O topu saymama günah idi, faqa kaqaşca. Oy xaroş! Oy xaroş, niçiyə? Təzə. Ya, özün demirsən. Yox, niçiyə efirlə baxsa. Yaxdır, danışmışım da. Təbrik edirəm, faqa. Təbrik edirəm. Gəl Niçiyə, gəl Niçiyə. Amma ədalətçi elə Niçiyədə. Elə ən yaxşı Niçiyə deyəndə bərabər deyə. Amma mən söz deyim, biz udmuşuq inşallah. Axırda xahişimiz var. Hə, bir dənə xahişimiz var sizdə. Vaqif, zəhmət olmasa gəl də. Mən cığalçılarla oynamadım. Ay, öz komanda yoldaşını çağırır. Hə, gəldim. Əfsanəvi bir dənə şey var ha, o qol. Çox istəyirik ki, yəqin bütün futbol izləyiciləri həmin qolu xatırlayır. Biz indi verəcəyik montajda. Qısa ötürmə ilə Qaraqarayev topu oyuna daxil etdi. Mahir Şirovun qapı qarşısına ötürməsi. Başlı ötürməsi! Sizdən də xahiş edirik. Rusiyaya vurduğumuz qolu Mahir Şükürovun ötürməsi Vaqif Savadovun baş tərbəsi. İnşallah görə baxaq. Alınsa da. 3 dəfə şans. 3 dəfə şans idi. Alındı. Şans idi. Keçmiş olsun. Heç nə, vəsə. Mahir yəqin yadında da hardan idi o. Azarkeşin dəstəyi zadı o bizə. Biz dəstəkləyəcəyik. Bax bax bu da. Qaldır buran burdadır. Verişin adına uyğun olaraq başlayırıq. Başladı. Ya Allah da var. Mahir Şükürovun cinahdan ötürməsi. Qəşəng pas idi. Amma ki, baqa. Ninoş qəbul edir. Mahir Şükürov, Cərim İnançasına ötürmə, Vaqif Cavadov. Ay, ay, ay. Mahir Şükürov, topu Cərim İnançasına ötürür, Vaqif Cavadov. Aynısıydı qalar sana, aynısıydı. Aynısıydı. Qəşəng. Qapı qarşısına ötürməsi. Yenə Rusiya ilə bir-bir, həmişə vurur Vaqif. Rusiyaçı demişdi, apət Cavadov deyə, apət Cavadov. Cavadov! Apət Cavadov! Aynısıydı, qaqaşdan aynısıydı. Zor idi.